Sənin xəbərin var, COP29 tədbirinin başlamasına çox az qalıb. Bəli, hətta bir çox qonağın gəlməsi də gözlənilir. Hətta 28 mindən çox qonaq qeydiyyatdan çəkib. Fidan, sən bilirsən, hətta Təhsil Nazirliyi COP-la bağlı olaraq noyabr ayının 12-sindən 22-sinə dək payız tətili elan eləyib. Bəli, onu da qeyd edeyim ki, həm sayına, həm də miqyasına görə COP29 Azərbaycanın ev sahibliyi etdiyi ən böyük tədbirdir. COP29 ilk növbədə bir sülh hadisəsidir. Hasilə gəlmə, imzalama məqamına görə sülh yəni prosesidir. Biz 15 oktyabrda Respublika Prezidenti Xocalıda Xankəndində Azərbaycanın bayrağını qaldırdı. Ondan sonra dekabrın 11-də COP28 ilə bağlı plenar iclasda elan olundu ki, növbəti dəfə artıq COP29 kimi bir tədbirə ev sahibliyi etmək imtiyazını Azərbaycan qazanır. Bu doğrudan da çox böyük etimaddır. COP29-un Azərbaycanda keçirilməsi Azərbaycanın bir çox ölkələr və beynəlxalq təşkilatlarla əlaqələrinə daha da yüksək səviyyədə müsbət təsir göstərəcək. COP29-un motivində bir sülh durur və bir dünyanın xilası ilə bağlı, dünyanın enerji təhlükəsizliyi ilə bağlı bir məram dayanır və o şey ki, bizim ədəbiyyatımızın da bir mayasında, cöfərində dayanan bir amildir. Ədəbiyyat hər bir zaman nəyə nail olub, nəyə qayəsində nə durur? Sülhə çağırır, harmoniya çağırır, dünyanın belə deyək ki, sülh dilində danışdırmaq. Məsələn, Nazim Hikmət nə deyirdi? Dünyanı çocuqlara verəlim. Dünya bir günlük də olsa öyrənsin arkadaşlığı. Bax, bu günlər içərisində dünya qardaşlıq eləməyi, əməkdaşlıq etməyi, müttəfiq kimi çiyin-çiyinə çalışmağı öyrənəcək. Tədbirin Azərbaycanda təşkili ölkəmizin yaşıl transformasiya ilə bağlı hədəfləri və bu istiqamətdə əldə etdiyi uğurlara gedən yolda əsl vasitəçi olacaq. Salam Leyli, oxuduğun hansı kitabdır? Salam Aytəkin, COP-a aid vəsaitdir. COP nə deməkdir? COP, Conference of the Parties deməkdir, yəni tərəflərin konferansı. Bəs 29 rəqəm hansı mənanı verir? 29 o deməkdir ki, yəni sayca 29 olduğu. Bəs COP29 tədbiri nə məqsədlə keçirilir? Ölkədə baş verən iqlim dəyişikliklərini düzəltmək üçün böyük liderlər, alimlər və hökmü rəsmilər toplanaraq bu haqda danışırlar. Deməli, COP təbiəti qorunmaqla yanaşı, yeni tərəfdaşlığa və yeni dostluqlara atılan addımdır. Könül Rəhim Mirza Abbasov, Əli Abbasov, Səhər Çağı.